Kufe koşunundan bir desteye üz veren əzab. İbn-i Riyah rəvayət edir ki, bir nəfər kör kişini gördüm. Onu İmam Hüseyn əleyhissalamın şəhid olan günü Kərbəlada görmüşdüm. Mən onun nə üçün kör olduğunu soruşdum. Cavab verdi, biz 10 nəfər dost idik. Qərara aldıq ki, Hüseyni öldürmək üçün Kərbəlaya gedək. Kərbəlaya gedəndən sonra onların arasında yalnız mən qılınc vurmadım, ox atmadım və nizə vurmadım. İmam Hüseyn əleyhissalam şəhid olandan sonra öz evimə qayıtdım. Xiftən namazını qılandan sonra yatdım. Yuxu aləmində bir nəfər mənim yanıma gəlib dedi, Allahın Peyğəmbəri səni çağırır, qalx ayağa cavab ver. Dedim, mənimlə Allahın Peyğəmbərinin nə işi ola bilər? Həmin şəxs məni sürüyə-sürüyə Peyğəmbərin yanına apardı. Gördüm ki, Peyğəmbər bir səhrada oturubdur. O həzrət qollarını çırmalamışdı. Onun əlində süngü var idi və qarşısında bir mələk durmuşdu. Mələyin əlində də oddan düzəlmiş süngü var idi. Həmin mələk mənim 9 dənə dostumu öldürdü. O dostlarımın hər birinə elə bir zərbə vururdu ki, başdan ayağa od tutub yanırdılar. Mən Rəsulullahın yanına getdim, onun qarşısında dizi üstə oturub dedim, Əssəlamu aleykə, ya Rəsuləllah. Lakin o həzrət mənim cavabımı vermədi. Bir müddət heç nə demədi. Sonra başını yuxarı qaldırıb buyurdu, Ey Allahın düşməni, mənə hörmətsizlik etdin, mənim qohum əqrabamı öldürdün və haqqımı tapdalayıb istədiyini elədin. Dedim, ya Rəsulallah, Allaha and olsun, mən sənin övladlarının ölümündə qılınc vurmadım, nizə vurmadım və ox atmadım. Buyurdu, düz deyirsən, amma Hüseyni öldürənlərin qoşununun sayını artırdın. Yaxın gəl. Mən o həzrətə yaxınlaşdım. Gördüm ki, Peyğəmbərin yanında qanla dolu bir teşt vardır. Buyurdu, bu oğlum Hüseynin qanıdır. Sonra həmin qandan biraz mənim gözümə sürtdü. Birdən yuxudan ayıldım. Həmin zamandan bəri heç nə görmürəm.